BMW AG konserinin satışlarını əslində bunu çox az adam bilir. Zavod müflis olma təhlükəsizliyə qarşılaşır. Bununla kifayətlənmək istəmirlər. Dünya tarixinə qədəm qoyur. Думаю, об этом должен знать каждый, кто ездит на BMW. Для Китая лонг-версия. 6 şəhərində istehsal edilib. Коллега, а как же их отличить? Сейчас будут смотреть свои технические паспорта. Автомобиль F30 gövdəli. 2013-cü ilin dekabr ayında fikir verirsə bu isə James Bond'un avtomobili kimi tanınan istər sağa, istərsə də sola. Ни один BMW не похож. Не верьте торговцам при покупке BMW. Eşitoril. Avtomobildən anlayan adamlar bunu anında hiss edəcək. Akkumulyator hissəsi arxadadır. Я не понимаю, это разве не кожа? Günlüklər isə və bunun dəyişilməsi mümkünsüzdür. Çox dözümlü və uzun ömürlüdür. Əl-ələci manualdır. Bir dənə dinləyin.